Axı bu dəqiqə Azərbaycan sadəcə talan olur. Aydın Əliyevin deməyinlə ki, sən demə o müəyyən eləyibdi ki, kömürlükdə rüşvət var. Bu sadəcə olaraq millətə təhqirdir. Yəni Azərbaycanda bir şəxsiyyətsiz amor haqqına biganə həyatından küsmüş fikri, zikri, eş, işrət. Bax, belə bir insan, bir vətəndaş formalaşdırırlar. Və mən hesab edirəm ki, bu da təsadüfi deyil. Mən hər seçkidən seçkiyə vəziyyətin pisləşdiyini görmüşəm. 2010-cu ildə seçki yox, sadəcə biabırçılıq oldu. Zorakılıq oldu, əxlaqsızlıq oldu. Seçki saxtakarlığı ən böyük əxlaqsızlıqdır. Bu əxlaqsızlıqla məşğul olan müəllim əxlaqlı vətəndaş yetişdirə bilmir. Demokratiya qanunun aliliyi olan yerdə ola bilər. Azərbaycanda isə qanun ayaqlar altında, istənilən sahədə. Hakimiyyətin marağı olsa açılmamış cinayət olmaz. Və bu gün elə ziyalılar forumunun da təmsil elədiyi nəsil. Əgər normal nəsil olsa özləri üçün normal bir cəmiyyət qurardılar. Bir hökumət təşkilatlarının fəaliyyəti həddən artıq aşağı səviyyədə. Və bir çox insan haqları təşkilatı isə həmin bu işə sanki bir biznes işi kimi baxmağa başladığından bu sektora çox güclü ziyan dəyib. Hakimiyyət nümayəndələrinin bu sosial şəbəkələrin zərərli olması barədə fikirləri əsla yol verilməz. Azərbaycan xalqını çox tez dəyişmək olar. Pisə də yaxşıya da. Bax, necə ki, son zamanlar pisə doğru dəyişirlər, əxlaqsızlığa doğru yuvarlayırlar. Azərbaycanda fəal vətəndaş mövqeyi olan vətəndaşa qarşı, vəkilə qarşı, yəni, hüquq müdafiəçisinə qarşı olan bütün təzyiqlər, təpkilər hansı bəyim üstündən keçirilir.